Deməli, bildiyiniz kimi MİQ və sertifikasiya hazırlaşan müəllimlər üçün 2024-cü il metodika və pedagogika, yəni vəsaiti lövhədə gördüyünüz formadadır. Və mən sizin üçün bugün ilk dərsimiz, yəni birinci fəslə aid olan, təhsilə aid olan sənədlər mövzusunu keçəcəyəm. Gördüyünüz kimi birinci məzmun xəttinin birinci əsas standartı, birinci alt standartı. Yəni birinci fəsil təhsilə aid olan sənədlər. Burada əsas olan məqamları sizin nəzərinizə çatdıracağam. Baxın, bu hissədə davamı gedir. Yəni təhsil qanununda, yəni məhz bu dərsimizdə sizin üçün izah edəcəyim. Sadəcə səbirlə və diqqətlə, təmkinlə dinləməniz vacibdir. Və sonraki mərhələdə artıq özünüz də müəyyən qeydlər götürərək mövzunu tam mənimsəmiş olacaqsınız. Deməli, biz bunu əvvəldən bilirik ki, təhsil proqramı dedikdə kurikulum nəzərdə tutulur. Yəni, kurikulum bir sənəddir. Hər hansı bir Google-dan, hər hansı bir hardansa bir sənəd kimi onu götürə bilirik. Təhsil proqramıdır kurikulum. Bu proqramı istədiyimiz halda götürə bilərik. Yəni, kurikulum dedikdə, baxın, üç istiqamət nəzərdə tutulsun. Məzmun, birinci hissəmiz, təşkil, ikinci hissəmiz, bir də qiymətləndirmə. Bu üç məqamı bilsəniz, sizin üçün kurikulumun tərifi asan olacaq. Kurikulumun məzmunu, təşkili qiymətləndirilməsi. Tərifdə deyir ki, baxın, tərifi deyəcəm və tərif sizə çox şey deməyə bilər. Sadəcə cümlədir. Kurikulum təhsilinin məzmunu təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələlər özündə əks etdirən konseptual sənəddir. Bu qədər. Baxın indi, mən bunu açıqlayacağım sizin üçün. Artıq nə demək istədiyimi, bu cümlədə nələri bilməli olduğunuzu anlayacaqsınız. Baxın müəllim, kurikulum təhsilinin məzmunu dedik. Məzmun nədir? Şagirdlərə öyrətdiklərimiz, şagirdlərin öyrəndikləri, bizim şagirdlərə çatdırdıqlarımız. Yəni, bu məzmun hissə nəhat edir. Kurikulum təhsilin məzmununu özündə birləşdirir. Məzmun nədir dedik? Məzmun dedikdə hər hansı bir şagirdlərə öyrətdiklərimiz, şagirdlərin öyrəndikləri. Necə deyirik mətnin məzmunu? Mətnin məzmunu çatdırmaq. Yəni, bu mövzu haqqındakı olan məlumatlılıq. Sonra qeyd edirik, kurikulum təhsilin məzmunu və təşkili dedik. Təşkil hissəsinə baxırıq. Təşkil deyəndə hansı üsuldan istifadə edəcəm, hansı metoddan istifadə edəcəm, hansı iş formasından, yenə deyirik, iş üsullarından və yaxud hansı texnikalardan istifadə edərək dərsi quracağam. Baxın, bu bizim təşkil hissəmizdədir. Yəni, dərsi təşkil etmək üçün təbii ki, bizə nələr lazımdır? İş üsulları, iş formaları, aydındırmı? Yəni, bunları nəzərdə saxlaya bilərik. Deməli, bir də deyirik, kurikulum dedikdə təhsilin, baxın, təhsilin, bəzən təlim görə bilərsiniz, bu yanlışdır. Kurikulum təhsilin məzmunu, təşkili və qiymətləndirilməsi ilə bağlı bütün məsələlər özündə birləşdirən konseptual sənəddir, müəllim. Deməli, bir də deyirik, kurikulum məzmun dedikdə şagirdlər öyrətdiklərimiz, öyrəndiklərimiz. Təşkil dedikdə hansı üsuldan, hansı formadan istifadə edəcəm? Qiymətləndirmə dedikdə isə təbii ki, burada məktəb daxili qiymətləndirmələr əsas götürəcəyik. Diaqnostik, formativ, summativ kimi qiymətləndirilmələri deyə bilərik. Yəni, qısacası, kurikulum şagirdə nə öyrədiləcəyi və şagirdin nə öyrənəcəyi, baxın, bu məzmunu əhatə etdi. Təlim-tədris prosesinin necə qurulacağı, baxın, bu təşkilə əhatə etdi və əldə olunmuş nailiyyətlərin necə qiymətləndiriləcəyi ilə bağlı məsələlər, baxın, bu da qiymətləndirməni əhatə etdi. Bütün bunları özündə birləşdirən, cəmləşdirən sənədimiz oldu, kurikulum. Aydındırmı? Bura qədər hər hansı bir sualımız yəqin ki, yoxdur. Varsa da, yəni, sualınızı verə bilərsiniz. Baxın, təhsil ölkənin bildiyimiz kimi, yəni davamlı inkişafını, iqtisadi artımını təmin edən əsas faktorlardandır. Və bir insan 11 il orta məktəbdə, yəni təhsil aldığı zaman həyat üçün lazım olan minimal bacarıqları mənimsəyir. Yəni bacarıqlara yiyələnməlidir. Yəni biz 11 il oxuyuruq və bizim 11 il əldə etdiklərimiz sadəcə minimal tələbdir. Yəni hələ biz demək olar ki, həyata hazır deyilik.
Yəni sadəcə minimal tələbdir. Minimal bacarıqlardır. Və dünya ölkələrinin qarşısında da belə deyək də, duran məsələlərdən biri məhz dünyada çox sürətlə gedən qlobal dəyişikliklərdir ki, məhz bu kurikuluma da yansıyır. Yəni kurikulum dedikdə bütün, yəni bunları birlikdə özündə birləşdirəcək dəyişikliklər təhsil ictimaiyyəti üçün bir fundamental suallara cavab axtarır. Görək hansı suallardır bunlar? Baxın, vəsaitimizdə də çox gözəl şəkildə qeyd olunub ki, hansı bilik, bacarıq, dəyərlər və kompetensiyalar gənclərdə lazım həyata bacarıqlar formalaşdıracaq. Deməli, bacarıq, dəyər, kompetensiya. Biz ümumiyyətlə kompetensiyanın beşlik olduğunu bilirik. Kompetensiya nə idi? Bilik, bacarıq, vərdiş, dəyər, keyfiyyət. Baxın, bu beşlik kompetensiyanı əhatə edir özündə. Burada sadəcə indi bilik, bacarıq, dəyərlər qeyd olunur və birbaşa kompetensiyanı qeyd edir. Yəni, hansı ki həyati bacarıqlardır bunlar? Bilirəmsə, bacarığa çevirəcəm. Bacarıramsa, vərdişə. Vərdişdirsə, artıq bu dəyərlərə keçəcək. Sonra keyfiyyət olacaq. Düzdür mü? Yəni, bunlara əgər cavab tapırsam, yəni bu 21-ci əsrdə yaşayan şəxs. Və yaxud da digər sualımız, bu bilik, bacarıq, dəyər və kompetensiyalar gənclərdə lazım həyatı bacarıqlar formalaşdıracaqmı? Bu kimi suala da cavab axtarır. Ki, həqiqətən mi bu kompetensiyalar şəxsin irəli getməsini, yəni dəstəkləyəcəkmi? Və digər bir sual, qiymətləndirmə daha məhsuldar və effektiv necə edilə bilər? Qiymətləndirmənin məhsuldarlığını önə çıxarır kurikulum. Yəni bu sualları axtarır hər bir, yəni şəxs deyək təhsil sahəsində. Sonra müəllim, diqqət edəcəyimiz digər məqam kurikulumda keyfiyyətin öndə olmasıdır. Yəni, kurikulum özündə bir keyfiyyət birləşdirir. Və keyfiyyət dedikdə, hər hansı bir kurikulum üçün, belə deyək də, xüsusi göstəricilər nəzərdə tutulur. Aktuallıq, praktiklik, effektivlik və davamlılıq. Bütün dediklərim vəsaitdə var. Yəni, mən sizə tam vəsaitə əhatə edəcək formada izah edirəm. Yəni, çalışın ki, diqqətlə dinləyin. Demək, aktuallıq dedikdə biz hazırda bir qlobal bir, belə deyək də, məsələlərdən biri hər gün yeni informasiyaların çatdırılmasıdır. Hər gün yenilik eşidirik. Yəni, bu kurikulumda, ənənəvi təlim prosesində biz buna cavab verə bilməzdik. Ancaq ənənəvi əzbərçilik idi. Amma hazırda biz kurikulum sisteminə keçid etməklə demək olar ki, dünya təhsil sisteminə inteqrasiya edirik. Niyə görə? Çünki Amerika Birləşmiş Ştatlarının tətbiq etdiyi, bir vaxtlar tətbiq etdiyi kurikulum sistemi artıq Azərbaycandadır. Və kurikulum özündə keyfiyyət olaraq aktuallığı, praktikliyi, effektivliyi və davamlılığı 4 dənə, baxın, 4 dənə göstəricini özündə birləşdirir. Aktuallıq nədir dedik? Hər gün yenilənən, deyək ki, informasiyalara aktual olaraq, yəni cavab verə bilir, aktual mövzuları özünə dəstəkləyə bilir, hər gün yeniliklərə açıqdır. Praktik olması, deyək ki, ənənəvi təlim prosesində biz ancaq hər sinifin sonunda imtihan verərdiksə, artıq hər bölmənin sonunda, hər belə deyək, mövzunun sonunda, hətta hər dərsin sonunda belə formativ olsun, deyək, summativ olsun, yəni kiçik summativ qiymətləndirmələri təşkil edə bilirik. Yəni, bu onun praktik olmasıdır. Öyrəndim, tətbiq edirəm. Effektivlik nədir? Effektiv biz tez görə bilirik. Və digər davamlılıqdır. Təbii ki, biz davamlı olaraq bu prosesləri həyata keçirməliyik. Çünki hər gün yenilənən bir yeniliklər var. Hər gün yeniliklə üzbəşirik. Yəni, davamlı olaraq bu proses həyata keçirilməlidir. Deməli, keyfiyyət göstəricisini xüsusilə qeyd etdik. Keyfiyyət dedikdə, kurikulum üçün yəni keyfiyyət standartları nəzərdə tutulur, aktuallıq, praktiklik, effektivlik, davamlılıq bunları nəzərdə saxlayırıq. Və keyfiyyətli kurikulum üçün bir çox UNESCO-nun təqdim etdiyi meyarlar var. Baxın, bu meyarları vəsaitdə bu hissədə görə bilərsiniz. Baxın, kurikulumun aydın məqsədlərinin olması. Biz ilk dərsə başlayanda dərsin məqsədini şagirdlərə çatdırırıq. Məsələn, deyək ki,
Ən yəni sıradan bir məlumatı deyim sizə. Biz əgər indi hazırda deyək ki, işə müəllimlərin işə qəbuluna hazırlaşırıq. Bizim məqsədimiz budur ki, biz işə qəbul hazırlaşırıqsa bu kimi mövzuları bilməliyik. Və ona görə sizə maraq gəlir və artıq siz o mövzunu öyrənirsiniz ki, imtahanda qarşınıza çıxacaq və siz bunu bilməlisiniz. Yəni məqsədimiz budur. Bilməlisiniz, öyrənməlisiniz. Siz onu çünki praktikada həyata keçirəcəksiniz. Düzdür mü? Deməli, məqsəd aydın olmalıdır. Hər hansı bir şagird dərs öyrənir. Düzdür mü? Deyək ki, hər hansı bir ahəng qanunu öyrənir şagird Azərbaycan dilində. Onun məqsədi deyilməlidir şagirdə ki, buna görə öyrənirik, buna görə lazımdır bizə ahəng qanunu və yaxud digər mövzu olsun. Yəni, məqsədi deməmiş biz yola çıxsaq əgər, təbii ki, əli boş qayıdacaq. Nə şagird biləcək, öyrənəcək, nə müəllim öz məqsədinə çatacaq, məqsəd yoxdur axı. Yəni, lazımi proqramı mənimsədə bilməyəcək və yaxud da ki, digər çox, yəni, deyək ki, problemlərlə üzləşəcək. Ən əsası da vaxt itkisi olacaq. Şagirdin vaxtını alacağıq biz. Digər bir hal, kurikulumun bugünün tələblərinə cavab verməsi, yəni 21-ci əsr kurikulumu deyirik biz və hər gün yenilənən, biz innovativ bir dövrdə yaşayırıq, hər gün yenilənən nələrsə var, məlumatlar var, yeni informasiyalar var və kurikulum buna cavab verir. Sonra, kurikulumun şagirdlərin bugünkü və gələcək həyatları, təcrübələri, arzu və istəklərinə uyğunluğu kimi meyarı var ki, şagird artıq indidən bilir ki, o gələcəkdə hansı istəkləri olacaq, hansı arzuları var, hansı peşənin sahibi olacaq, hansı təcrübələrdən keçməlidir. Sanki şagird məktəbdə artıq həyata hazırlaşır. Kurikulum bizə onu kömək edir. İndi diqqət etsəniz, həqiqətən də bizim birinci sinifdə öyrəndiklərimizi artıq şagirdlər məktəbə qədər dövrdə öyrənir artıq. Onlar üçün çox asandır artıq biz, deyək, nümunə deyim, dördüncü sinif şagirdləri artıq onluq kəsirlərin vurulması, bölünməsi, toplanılması, çıxılmasını öyrənir. Amma bir vaxtlar 10 il əvvələ qayıtsaq, deyək 15 il əvvələ qayıtsaq, biz bu mövzunu 6-cı sinifin sonlarında keçirdik. Görürsünüz mü, nə qədər innovasiya, yəni şagirdlər artıq yeniliklərlə üzləşir, artıq daha böyük yükün altına girirlər və daha böyük nələrsə əldə etməyə çalışırlar. Düzdür mü? Yəni proqram artıq bizdən onu tələb edir ki, biz daha çox şagirdlərə yeni yəni məlumatlar və yaxud da yenilikləri qeyd edək. Təbii ki, burada məlumatlılıq əsas deyil. Təbii ki, öyrətdiklərimizi də praktikaya çevirməliyik, amma artıq ənənəvi təlim prosesi ilə kurikulumun böyük-böyük fərqi olduğunu yəni qeyd etmək istəyirəm ki, artıq şagird indidən problemlə üzləşir, təbii ki, təlim prosesindəki olan problemlə üzləşir və onu təlim prosesində həyata keçirir və o birbaşa həyata hazırlanır. Təbii ki, həyatda da biz problemlərlə üzləşə bilirik və o problemi operativ olaraq həll edə biliriksə, demək bizim məktəb dövrümüz bizə böyük təsir edib. Axı bayaq biz dedik ki, 11 il orta məktəbdə təhsil aldığımız zaman həyat üçün lazım olan minimal bilik və bacarıqlarımızdır. Baxın, bu həmin o cümləyə istinad edir. Deməli, kurikulumun, baxın, ədalətli və inklüziv olması şagirdlərin, yəni fərqlilikləri, fərdi ehtiyaclarının nəzərə alınmasını da kurikulum özündə birləşdirir. İnklüziv olması dedikdə, yəni şagirdlərin hər hansı bir deyək ki, qüsurları var, əqli, fiziki və digər qüsurları var və məhz deyək kurikulum proqramı bizə kömək edir ki, şagirdlərimiz, fiziki qüsurlu şagirdlərimiz də təlim prosesindən kənarda qalmasın. İndi sinifləri araşdırsanız, hər deyək ki, 25 şagirdin 3-ü, ikisi Down sindromu və digər yəni sindromlu şagirdlərdir. Hətta autizmin daha yüngül yəni formaları siniflərdə yəni sağlam şagirdlərlə bərabər, belə deyək, hər hansı bir qüsur olmayan şagirdlərlə bərabər bunlar təlim prosesinə cəlb oluna bilirlər. Aydındır mı? Yəni inklüzivlik dedikdə o demək deyil ancaq qüsurlu. Yəni şagirdlərin hər hansı bir fərqlilikləri olur, fərdi ehtiyacları yəni nəzərə alınırsa, bu olacaq inklüziv təhsil. Deməli, bunu kurikulum dəstəkləyir. Sonra kurikulumun şagird yönümlü olması, şagirdin ehtiyaclarını nəzərə alır.
Yəni şagird yönümlü olma, şagirdin yaşına müvafiq, şəxsi inkişafına, həyati bacarıqlarının formalaşdırılmasına kömək etməyə, yəni şərait yaradır. Şagird yönümlülük adına baxın, şagirdi dəstəkləyir bu. Şagirdin ehtiyacını, şagirdin yaşını, şagirdin maraqlarını nəzərə alacaq. Sonra digər bir hal kurikulumun açıq və çevik olması. Açıq və çevik dedikdə, yəni hər hansı bir yeniliklərlə, inteqrasiyayla qarşılıqlı vəhdətli olması kimi nəzərdə tutulacaq. Aydındırmı? Beləcə nəzərdə tutacaqsınız. Sonra kurikulumun ardıcıl əlaqəli olması. Təsəvvür edin ki, biz kurikulumdan dərs 5 gün keçirik, 2 həftə keçmirik. 5 gün kurikulum təlim prosesi, 1 həftə ənənəvi. Yəni belə də biz yüksək nəticə əldə etməyəcəyik. Yəni biz ardıcıl, əlaqəli olaraq həyata keçirməliyik. Əlaqə dedikdə, inteqrasiya dedik biz burada. İnteqrasiyanı deyək ki, inteqrasiya əslində çox böyük bir anlayışdır və çox lazımlı bir hissədir. Və şagirdlərə köməkdir. Deyək ki, ədəbiyyat dərsində biz Şah İsmayıl Xətaini keçiririk. Tarixdə də biz Şah İsmayıl Xətaini keçirik. Və biz Şah İsmayıl Xətai haqqında tarixdə daha böyük, yəni məlumatlar, nələrsə əldə etmişiksə, amma ədəbiyyatda onun əsərləri haqqında məlumatlıyıq. Və inteqrasiyadan da biz daha böyük, yəni Şah İsmayıl Xətai haqqında nələrsə əldə edə bilirik. Aydındır? Aha. Bura qədər hər hansı bir sualınız var mı? Deməli, hər hansı bir sualımız yoxdursa davam edirik. Biz milli kurikulumun prinsiplərində burada xüsusilə vurğulamalıyıq. Çünki bu prinsiplər əsasında biz təhsilin əsas xüsusiyyətlərini müəyyənləşdirə bilirik. Təhsilin məzmununu, təşkilini, qiymətləndirilməsi kimi vacib məsələləri özündə birləşdirə bilir bu kurikulumun prinsipləri. Demək, kurikulumun prinsipindən biz nə kimi istifadə edirik? Əsas xüsusiyyətləri müəyyənləşdirməyə, təhsilin məzmununu, təşkilini qiymətləndirilməsini müəyyənləşdirməyə, yəni bu prinsiplər bizə kömək edir ki, biz onları düzgün şəkildə müəyyənləşdirə bilək. Və prinsiplərə gəldikdə şagird yönümlülük, şəxsiyyət yönümlülük, nəticə yönümlülük və inteqrativlik, tələb yönümlülük və qiymətləndirmə kimi prinsipləri biz görə bilərik. Deməli, şagird yönümlülük dedikdə tək şagirddən söhbət gedir. Şəxsiyyət yönümlülüklə qarışdırmayın. Şagird yönümlülükdə, baxın, təhsil alandan söhbət gedəcək. Təhsil sahəsində təhsil alanların mənafeyi, marağı, tələbatı, yaşı, istedadı, qabiliyyəti, potensial imkanları nəzərə alınacaqsa və inkişaf etdiriləcəksə, bu artıq şagird yönümlülük prinsipinə uyğundur. Yəni burada təkcə şagirddən söhbət gedir. Əgər bütün sinifə baxsaq, burada şəxsiyyət yönümlülük kimi, yəni belə deyim, şagird yönümlülük deyəndə təhsil alanlar kimi nəzərə alın. Çünki bütün şagirdləri burada əsas götürün. Şagird. Bütün şagirdlər daha doğrusu şəxsiyyət yönümlülüyə baxanda şəxsiyyət deyirik də bir şəxsdən söhbət gedir. Bir şəxsdən danışın. Deməli, şagird yönümlülük deyək ki, müəllim sinifə daxil olur. Musiqi dərsində yalnız şagirdlərə şeir oxutdurmaqla kifayətlənir. Baxın, halbuki şagirdlər musiqili formada təlim istəyirdilər. Deməli, burada bütün şagirdlərin, təhsilanların maraqları nəzərə alınmadı. Və burada bütün sinifdən söhbət getdi. Amma gəlin indi şəxsiyyət yönümlülüyə deyəcəksiniz ki, təkcə təhsil alanından söhbət gedəcək ki, təhsil alanın idraki, ünsiyyət və psixomotor fəaliyyətlər əsasında həyati bacarıqlarının eşidirsiniz, həyati bacarıqlarının inkişaf etdirilməsi məhz şəxsiyyət yönümlülük prinsipinə aid olacaq. İdraki, ünsiyyət psixomotor. İdraki insanın düşüncələridir. Ünsiyyət danışığımızdır. Eşidirsiniz? Aha. Psixomotor bacarıqlar isə hərəki bacarıqlarımızdır. Deyək ki, əl, qol, jest və mimikalar, böyük motorika, kiçik motorika bacarıqlar. Böyük motor bacarıqlar hoppanmaq, tullanmaq, gimnastik hərəkətlər, kiçik motorika əl hərəkətləri, qol, yəni üzdə jest və mimikalar kimi nəzərdə tutula bilər. Bu psixomotor bacarıqlara aiddir. Baxın, bu hissədə də qeyd olunur. Mən açıqlayıram sizə ki, burada nəyi demək istəyir. Demək, idraki, ünsiyyət və psixomotor.
Deməli, idraki dedik ki, düşüncələrimiz, xəyalımız. Ünsiyyət bacarığı. Ünsiyyət bacarığı dedikdə, deyək ki, hər hansı bir danışığımız, ünsiyyətimiz, dialoqumuz, qarşı tərəfi izah edə bilməmiz. Sanki konstruktiv bacarıqlar burada əsas götürüləcək. Biz, yəni danışma bacarıqlarımız, fikrimizi ifadə edə bilmə bacarıqlarımız əsas sayılacaq. Psixomotor bacarıqlarda isə dediyimiz kimi hər hansı bir fiziki fəallıq nəzərdə tutulacaq. Yəni bir şəxsiyyətin idraki, ünsiyyət və psixomotor fəaliyyəti, yəni həyati bacarıqlarının yəni inkişafı müşahidə olunacaqsa, demək bu şəxsiyyət yönümlülükdür. Və bir şəxsdən söhbət gedəcək. Və bir şəxsiyyətdən söhbət gedəcək. Və eyni zamanda burada hər hansı bir milli və bəşəri dəyərlərin formalaşdırılması da əsas şərtdir. Çünki bir şəxsiyyətin formalaşması üçün İdrak, ünsiyyət və psixomotordan əlavə, həm də onun milli və bəşəri dəyərləri də əsas faktordur. Yəni, bir insanı təsəvvür edin, çox gözəl təxəyyülü, idraki, düşüncəsi, məntiqi var, ünsiyyət bacarığı var, yəni konstruktiv bacarığı var, kommunikasiya bacarığı var, lakin fiziki fəallığı da var, lakin onun milli və bəşəri dəyərləri yoxdur. Hər hansı bir ənənələrə sadiq deyil, hər hansı bir vətənpərvəli hissi yoxdur. O necə şəxsiyyət ola bilər axı? Deməli, orada əsas faktorlardan biri də milli və bəşəri faktorlardır. Yəni, milli və bəşəri dəyərlərin formalaşdırılmasıdır. Beləcə, nəzərdə saxlayırıq müəllim. Deməli, əgər söhbət bir şəxsdən gedəcəksə, məsələn, deyirik ki, musiqi dərsində Ayan musiqini ifadə etməkdə çətinlik yaşadı. Burada yəni, müəllim onu tənbih edir ki, bəs yəni onu sən səsləndirməlisən, amma onun deyək ki, səsləndirməsində deyək ki, hər hansı bir ünsiyyət bacarığında problem yaranır və yaxud da ki, indi burada mövzunu danışa bilər idrakında proses, idraki prosesində problem yaranır və yaxud fiziki tərbiyə dərsində fiziki fəallığında problem yaranırsa, demək bu psixomotor fəaliyyətinin yəni zəifliyidir. Demək burada pozulan prinsip şəxsiyyət yönümlülüyü olacaq. Şəxsiyyət yönümlülüyə bağlıdır. Digəri nəticə yönümlülük olacaq ki, nəticə yönümlülük, baxın, nəticə sözü var. Yəni, bir əvvəlcədən müəyyənləşdirilmiş təlim nailiyyətlərinin nəticələr formasında bizə çatdırılması var. Sanki biz əvvəlcədən nəticəni görə bilirik. Yəni, nəzərdə tutulan təlim nailiyyətlərinin nəticələr formasında əvvəlcədən müəyyənləşdirilməsidir bu nəticə yönümlülük. Sanki nəticəni biz əvvəlcədən görə bilirik. Sanki bir plandan söhbət gedəcək. Biz plan qurmuşuq. Təsəvvür edin ki, plansız dərsə başlayırıq. Sizcə onda sonda nəticə ola bilərmi? Qətiyyən. Heç bir nəticədən danışa bilmərik. Yəni, biz əvvəlcədən hər hansı bir təlim nailiyyətinin nəticələrini əvvəlcədən formalaşdırırıq və nəticəyə çatmaq üçün nələr etməli olduğumuzu bilməliyik. Sanki plan məsələlərin burada görəcəksiniz planlaşdırmaları. Bəs nəticə yönümlüyə aid kimi götürə bilərik. İnteqrativlik isə baxın, bayaq da mən onu qeyd etdim ki, hər hansı bir təhsilin məzmununun komponentlərinin bir-biri ilə sistemli şəkildə əlaqələndirilməsidir. Məsələn, ədəbiyyatla tarix dərsinin və yaxud da ki, fənn üstü inteqrasiyamız var, birbaşa həyatla əlaqələndirmədir. Bəzən ona transfən inteqrasiya da deyə bilirik. Birbaşa öyrəndiyimizi həyata keçiririk. Deyək, bugün müəllim Azərbaycan dilindən yol hərəkəti qaydalarını və yaxud həyat bilgisindən payız fəslini keçir. Payız fəslində deyək, herbarilərin düzəldilməsi olsun və yaxud da ki, hansı bir xəzan yarpaqlarının toplanılması, onların yarpaqlanmasının yəni, müəyyənləşdirilməsi olsun. Yəni, bu kimi təlim, deyək ki, hər hansı bir təlim nailiyyətlərini həyata keçirməlidir və şagirdin öyrəndiyini birbaşa həyatla sistemli şəkildə əlaqələndirəcəksə, birbaşa bu inteqrasiyadır. Öyrəndiyini həyatla əlaqələndirdi, bu fənn üstü inteqrasiyadır. Və təbii ki, fənlər arası inteqrasiyalar da var, o haqda danışacağım sizə. Fənlər arası fənn daxili inteqrasiyalar da mövcuddur. Bir var fənn daxili fənnin daxilində, bir var fənlər arası Azərbaycan ilə ədəbiyyat olsun, ədəbiyyat musiqi olsun, fənlər arasındakı əlaqə. Bir də fənn üstü inteqrasiya var ki, həyatlı əlaqəni özündə birləşdirir. Və indi dediyim situasiya, məsələn, müəllim əgər yol hərəkəti qaydalarına keçibsə və sinifdə elə bir güşə yaradır ki, deyək, polis olur, yol qaydalarını əks etdirən yol nişanları olur və yaxud da ki, digər o situasiyanı canlandırır şagirdlər üçün. Deməli, bu olacaq inteqrativlik.
Bu da belə. Demək, digər tələb yönümlülük prinsipimiz olacaq. Tələb yönümlülük dedikdə, baxın, fərdin, cəmiyyətin və dövlətin dəyişən ehtiyac və tələbatlarını nəzərə alması kimi burada müşahidə edəcəksiniz tələb yönümlülük prinsipini. Burada bir tələbdən, yəni fərdin tələbi, sonra cəmiyyətin və sonra dövlətin dəyişən, yəni ehtiyac və tələbatlarını müşahidə edəcəksiniz. Yəni dövrün 21-ci əsr bacarıqlarının dəyişiklikləri ilə bağlı hər hansı bir sual düşəcəksə, siz burada tələb yönümlülüyü seçə bilərsiniz. Nə mənada? O demək deyil, həmişə belə olacaq. Yox, sadəcə mahiyyətinə baxın. Dövrün tələblərinə baxın. Məsələn, deyir ki, şagird hər hansı bir, deyək ki, bacarıq, dəyər və kompetensiyaları həyati bacarıqlarında, yəni formalaşdıra bilmir və yaxud da formalaşdıra bilir. Hansı prinsip gözlənilir desə, tələb yönümlülükdür. Və yaxud da pozulur desə, deyəcəksiniz yenə yəni, də tələb yönümlülük. Bəzən pozulub, bəzən də gözlənilir kimi, yəni suallar sizə təqdim oluna bilir. Qiymətləndirməni tapmaq isə çox asandır, müəllim. Təhsil alanların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi kimi görəcəksiniz qiymətləndirməni. Bu bizim dərsimizin birinci hissəsidir və birinci hissəmizdə gördüyünüz kimi artıq biz həm prinsiplərdən, həm kurikulumun məzmunun təşkil və qiymətləndirilməsi ilə bağlı kiçicik bir hissəyə nəzər saldıq və eyni zamanda keyfiyyət anlayışına toxunduq, sonra göstəriciləri qeyd etdik, kurikulum üçün meyarlar var, UNESCO-nun təqdim etdiyi keyfiyyətli kurikulum meyarlarına və digər qeyd etdiyimiz dəyişiklikləri hansı ki ictimai, yəni təhsil ictimaiyyəti üçün fundamental suallar var idi ki, kurikulum onlara yəni cavab verir, onları qeyd etdim. Bu hissədə hər hansı bir çətinlik qaldı mı?